Salam əziz dostlar, xoş gördük, hər vaxtınız xeyir olsun. Əziz dostlar, həqiqətən qaçılmaz bir fürsətlə, zəhmət olmasa yaxınlaşaq, daxili göstərək. Bir ev qiymətinə iki evimiz satışdadır və hər ikisi iki mərtəbədir. Görürsünüz, daxil olarkən maşın park edə biləcəyiniz belə bir qaraj hissəsi. Bir iki mərtəbə oradadır, digər iki mərtəbə isə buradadır. Hər ikisinin üst hissəsi mansard kimi düzəldiblər. 6 sotda orta təmirli, şəxsi, tikili və iki qardaşın yaşaya biləcəyi bir ev. Yəni siz düşünün ki, oranı alsanız belə digər evi, buranı da rahat şəkildə kirayə verə bilərsiniz. Çünki heç bir şeydə qarışacağı yoxdur. Həqiqətən bağ hissəsi də çox gözəldir və bir daha vurğulayaq ki, əziz dostlar, əlim yandı qiymətinə satılır. Hal-hazırda bu evi ayrı-ayrılıqda satışını versə, yəni siz düşünün ki, bir dənə evin 60-65 min minimum qiyməti var. Biri 3 otaqlı, digəri isə 4 otaqlı. Yəni ikinci mərtəbə hissəsi tamamilə mansard olduğuna görə böyükdür. Yəni otağa bölünməyib. Bir dənə çiçək pisetkanını görsədə ərazidə. Təkrar vurğulayım əziz dostlar, evimiz yerləşir Ramanı, Gülçülüyün girişi. Müxtəlif meyvə ağacları, hər biri gəncdir. Bu dəqiqədə maşallah olsun bar verən meyvə ağacları var. Qiyməti isə əziz dostlar 94 min manatla. Həqiqətən çox təcili, dəyərindən isə qat-qat aşağı bir qiymətlə satışa bulaşdıdır. Maşallah olsun ki, Fəvzi neçə gündür, ancaq təcili, bu gün çəkib səhər sata biləcəyimiz evlər nəsib edir Allah. Daxil olarkən görürsünüz, belə bir mətbəximiz genişdir. Və əziz dostlar, nədir məsələ? Ayaq qoyulacaq, yəni koridordur, kafel olacaq hissələrin hər biri stipoldan ibarət və hər iki evdə kombisinə qədər hər biri quraşdırılıb. Görürsünüz, sanitar qovşağı, həm ayaq yolu, həm hamam olan hissə isə ayrıdır. Ən sevdiyim remontlardan biridir. Daha doğrusu, nə deyirdilər ona, yadımdan çıxdı. Ayrı-ayrılıqda olmağı. Baxın əziz dostlar, bir dənə də yataq otağı buradadır. Buranı da göstərək. Təkrar vurulan əziz dostlar, evimiz yerləşir Ramanı Gülçülükdə. 6 sotda 2 dənə 2 mərtəbəli ev. Yuxarı mərtəbə isə tamamilə istipol mansardan ibarətdir. Kombisinə qədər görürsünüz, hər biri quraşdırılıb. Gir yaşa evdir və iki qardaşın hal-hazırda alıb yaşaya biləcəyi bir evdir. Yəni düşünün ki, bir ev qiymətinə, bax bu gördüyünüz normalda çəkdiyimiz evlərdən məlumatımız var. 80-90 min olur. Amma ki, burada 6 sotda 2 dənə ev 94 min manatdır və yola, mərkəzə birbaşa yaxın ərazi. Bağ-bağça hissəsi isə çox gözəldir. Bir anlıq adam elə düşünür ki, Qubada, Qusardasan. Sizə digər evdə göstərək. Baxın əziz dostlar, həqiqətən tələsib, gəlib real ala biləcəyimiz bir ünvandır. Allah satana da, alana da hər bir halda xeyirlisini etsin inşallah. Kimlə niyyətlə alıb, kimlə niyyətlə satırsa. Çıxıb düşməkdən təngə nəfəs olduq. Əziz dostlar, bir daha vurğulayırıq ki, evimiz çox təcili satılır. Real müştəriyə isə ev sahibi tərəfindən real qiymət endirimdə olunacaq hətta. Baxmayaq ki, bu qiymətə belə bir ev paylaşılır. Görürsünüz, çox gözəl. Adi mən ən xoşladığım hissələr nədir? Taxtanı bu cürə vurmaqları. Elemental bir şeydir, amma maşallah olsun necə gözəl görsədir. Maşını təkrar vururam. Gəlib də promoyu saxlaya bilirsiniz. İstəsəniz bura qədər də ötürə bilərsiniz. Heç ehtiyac da yoxdur. Qapının önündə sizə aiddir. Evin bütün hər tərəfinə keçid üçün yerimiz var. Cüt daş və raşotkasına qədər isə hər biri quraşdırılıb. Daxil olaraq buranı göstərək. Görürsünüz. Belə bir koridor evin nəyi qalır? Bir tək aboyu. Aboyunu vur, tam remont elə, gir yaşa evdir. İstəsəniz də buranı əziz dostlar, kirayə də verə bilərsiniz. Bu arada təkrar xatırladıram. Bu isə hamam ayaq yolusu. Burada qeyd eləyək ki, istipoldan ibarətdir. Allah alana da satanda xeyir eləsin. Ümid edirəm ki, videonun sona qədər izləyəcəksiniz əziz dostlar. İndi daxil olaraq yuxarıdan mansard hissəsində göstərək sizə. Sağı solu yaşayışlıdır. Maşın səsi gəlir ki, yola da birbaşa yaxın bir ərazidir və digər yerlərdən hündür bir yerdədir. Görürsünüz əziz dostlar. Bura isə ümumən 4 otaqdan ibarətdir. Allah alanı da satanda təkrar vururam ki, xeyir eləsin inşallah. Kimlə niyyətlə alıb, kimlə niyyətlə satırsa. Digər otağı da göstərək, səsimizdən yəqin ki, məlumdur ki, təngə nəfəs olduq. Siz də əziz dostlar, ev torpağı satmaq istəyirsə, səhifədə qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Təkrar vururam ki, bir ev qiymətinə iki ev hal-hazırda satışdadır və 6 sot torpaq sahəsində. Sağ olun, sağlıqla qalın.